Bugün ərzində ölkə ərazisində Aralıq dənizi siklonunun keçməsi nəticəsində Respublikanın əksər rayonlarında yağıntılı hava müşahidə edilir. Bunu Milli Hidrometeorologiya Xidmətinin rəisi Umar Tağıyev deyib. O bildirib ki, gecə saatlarından yağan qar Respublikanın dağlıq və dağ ətəyi rayonlarında qar örtüyünün yaranmasına səbəb olub. Bakıda qarın yağması isə hələ sabah gözlənilir. Sinoptiklər bildirirlər ki, paytaxtda yağış sulu qar və qarla qarışıq yağacaq. Temperatur da xeyli aşağı düşəcək. Ən yüksək qar örtüyü Qax rayonunun dağlıq ərazilərində müşahidə edilib, 40 sm-dən artıq olub. Digər rayonlarda Şəkidə, Gədəbəy, Göygöl, Daşkəsən, Qırız, Oğuz, Şəki, Quba, Altıağac, Ordubad, Qəbələ, Qusar və Xaltan rayonunda qar örtüyünün hündürlüyü 2 sm-dən 15 sm-dək müşahidə edilib. Bugün gün ərzində Respublikanın əksər rayonlarında yağıntılar davam edəcək və artıq axşama doğru və ayın 20-sində hətta Respublikanın Aran rayonlarında yağışın sulu qara və qara keçəcəyi proqnozlaşdırılır. Bakıda və Abşeron yarımadasında ayın 20-sində yağışın sulu qar və qarla qarışıq yağması gözlənilir. Havanın temperaturu gecə saatlarında 0 dərəcəyə yaxınlaşacaq. 20-sindən 21-inə keçən gecə və 21-indən 22-sinə keçən gecə paytaxtda temperaturun 0-2 dərəcə olacağı proqnozlaşdırılır.